Ya Rəbbim, Ramazan boyu tutduğumuz oruçları, etdiyimiz duaları və ibadətləri qəbul et. Bizi sənin razılığını qazanan bəndələrindən et. Amin. Ey rəhimli və bağışlayan Allah, bu mübarək ayda etdiyimiz səhvləri, unutqanlıqlarımızı və qüsurlarımızı bağışla. Qəlbimizi təmizlə, bizi öz mərhəmətinlə əhatə et. Allahım, Ramazandan aldığımız ruhani gücü bütün il boyu qorumağı nəsib et. Bizi doğru yoldan ayırma, həyatımızı xeyirli və bərəkətli et. Ya Rəbb, ümmətimizi bir-birinə sevgi və mərhəmətlə bağla. Bütün müsəlman qardaş və bacılarımıza bərəkət, sağlamlıq və huzur bəxş et. Ey salam olan Allah, dünyamıza sülh, evlərimizə huzur, qəlbimizə sevgi bəxş et. Bizi çətinliklərdən qoruyub, haqq yolunda sabit qədəm et. Ya Allah, qəlbimizdə olan gözəl niyyətləri gerçəyə sevir. Bizə xeyirli qapılar aç. Həyatımıza bərəkət, ruhumuza işıq, qəlbimizə rahatlıq bəxş et. Allahım, bu dualarımızı qəbul et, bizə xeyirli bir bayram və nur dolu günlər bəxş et. Amin.